Karantin rejimi həm də insanların bəzi stereotiplərdən uzaqlaşmasına səbəb olub. Məhərrəmlik ayında toyların sayındakı artım buna misal olaraq göstərilə bilər. Xatırladaq ki, rəsmi açıqlamaya görə təkcə Aşura günündə ölkə ərazisində 7 toy mərasimi keçirilməsi qeydə alınıb. Məhərrəmlik daxil olandan isə çoxsaylı toy mərasimlərinin baş tutması sirr deyil. Bu, mühafizəkarların sərt qınağına səbəb olsa da, toy edənləri dəstəkləyənlər də yox deyil. Maraqlıdır, məhərrəmlikdə toy mərasimləri əsasən ölkənin hansı rayon və ya bölgələrində baş tutub? Suala cavab tapmaq məqsədi ilə Sfera Az Əməkdaşı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidovla əlaqə saxlayıb. O qeyd edib ki, pandemiya ilə əlaqədar olaraq Nazirlər Kabinetinin qəbul etdiyi qərarların icrasını nəzarət məqsədi ilə Daxili İşlər Orqanları Respublikanın bütün ərazilərində nəzarət profilaktika tədbirləri həyata keçirir. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən yayılan monitoring məlumatlarına nəzər saldıqda isə son 10 gün ərzində toy mərasimlərindəki qanun pozuntuları Bakı, Sumqayıt şəhərlərində, Qax və Ağstafa rayonlarında qeydə alınıb. Bu statistika isə şənlik və toy mərasimlərinin bu yaşayış məntəqələrində keçirilməsini düşünmək üçün əsaslar yaradır.